Mən də sənin kimi göz açmışam bu işıqlı dünyaya. Mən də ilk doğulanda ağlamışam, bilmədən öz alın yazımı. Bəlkə sən çox gözəl bir doğum evində, mən isə günahların boyatdığı hissli bir pəncərə arxasında. Amma mən də sənin kimi bir insanım. Sən doğularkən ipəkdən parçaların içində əzizlənib əl üstündə gəzdirilmişsən. Mən isə köhnə və yamaqlı bir palaz üstündə, köhnə və yamaqlı bir dünyaya təşrif buyurmuşam. Sən ana südü, mən göz yaşı içmişim. Sən ana təravəti, mən günah qoxusu almışam. Sən saf ana südü, mən isə kədərlə dolmuşam. Amma mən də sənin kimi bir insanım. Sənin taleyin isti, xoşbəxt bir ailənin qapısına, mənimki isə soyuq və buz kimi bir məscid kənarına açılır. Sənin başını doğma əllər, mənim başımı dəli küləklər sağlayır. Sən gecə isti yatağında şirin xəyallarla gələcək dünyanı quranda. Mən bir xarabanın nəmli divarlarında dağılmış dünyamı təmir etmişəm. Amma mən də sənin kimi bir insanım. İlk kövrək addımlarını məktəb otaqlarında atmışsın. Səliqəli və ütülənmiş paltarınla məktəb oxumusun. Mən isə yaşlı doğum günümlə eyni olan nimdaş paltarımla həyat məktəbini keçmişəm. Sənin müəllimin insan, mənim müəllimim həyat o. Sənin dəftərin ağ vərəq, mənimki isə kimsəsizlər evinin soyuq divarları. Amma mən də sənin kimi bir insanım. İlk sevgiyin, ilk məhəbbətin olub. Ad günündə cibindən çıxardığın qalaq-qalaq pulla hədiyə aldığın, dəniz kənarında gəzib uçsuz, bucaqsız xəyalların sərxoşluğu ilə məst olmuşsun. Mən isə özümə haram qılmışam sevgini. Çünki cibindən çıxardığın pul sənin üçün bir hədiyə, mənim üçün bir ümid olub. Dəniz kənarında da gəzməmişəm. Mənim xəyallarım olmayıb ki, dəniz kənarında gəzim. Amma mən də sənin kimi bir insanım. Hər səhər tezdən xanımının isti öpüşü ilə evindən ayrılıb işə tələsmisən. Şəxsi otağın, rahat kreslon olub. Masanın üzərində 6 aylıq körpənin rəsmi, divarda böyük dünya xəritəsi. Heç bir dəyər olmuyor. İş yerim küçələr və dalanlar. İş otağım səkilərin üstü olub. Nə masanın üstündə körpənin rəsmi, nə də yanağımda həyat yoldaşımı öpüşür. Dedim axı, kimisə sevmək və kimisə tərəfindən sevilmək haramdır mənə. Bütün bunlara baxmayaraq həyatı sevmişəm. Acısıyla, şirini ilə, sevinci və kədəri ilə dözmüşəm. Ağlayıb gülmüşəm. İndi bilmişəm həyatın mənasını. Həyat paylaşmaq, həyat başqasının göz yaşını silmək, həyat qırıq bir quş qanadını sarmaq, həyat bir çiçəyi qoxlamaqdır. Həyat sənin və mənim aramda bir körpü qurmaqdır. Çünki sən də mənim kimi bir qəlb daşıyırsan. Çünki mən də, o da, o birisi də sənin kimi bir insandır.